AFFA-nın prezidenti Rövnəq Abdullayev ilə FIFA-nın prezidenti Jozef Blatter arasında Rusiyanın Sankt Peterburq şəhərində görüş keçirilib. Son illər ölkəmizdə futbolun inkişafı naminə həyata keçirilən kompleks tədbirlər barədə Beynəlxalq Futbol Qurumunun rəhbərinə məlumat verən AFFA-nın prezidenti bu sahədə dövlət başçısının qayğısını xüsusilə qeyd etdi. Bildirdi ki, Respublika Prezidenti Cənab İlham Əliyevin dəstəyi ilə ötən il ölkəmizdə 17 yaşa da qadınlar arası dünya çempionatı lazımi səviyyədə təşkil olundu. Bununla yanaşı son illər infrastrukturun genişləndirilməsi istiqamətində də xeyli işlər görülüb. AFFA tərəfindən beynəlxalq standartlara cavab verən 8-ci kilometr stadionu və bağlı stadion istifadəyə verilib və ölkəmizin müxtəlif ərazilərində yeni stadionlar inşa olunur. Bakı şəhərində tikilən Olimpiya, Sumqayıt və Qəbələ şəhər stadionları barədə FIFA prezidentinə ətraflı məlumat verildi. Regionda ilk dəfə olaraq ötən il ölkəmizdə keçirilən FIFA U17 qadınlar arası dünya çempionatı Azərbaycan 2012-nin yüksək səviyyədə təşkilinə dəstək verdiyinə görə Respublika Prezidenti İlham Əliyevə dərin minnətdarlığını bildirən FIFA Prezidenti Jozef Blatter, AFFA rəhbərliyinin bu sahədə fəaliyyətindən razı qaldığını qeyd etdi. Bildirdi ki, FIFA-nın regionda əsas tərəfdaşlarından birinə çevrilən AFFA digər beynəlxalq yarışları da təşkil etməyə hazır olduğunu təsdiqləyib. Qeyd olundu ki, FIFA U17 qadınlar arası dünya çempionatı Azərbaycan 2012-nin təntənəli açılış mərasimində iştirak etdikdən və dövlət başçısı İlham Əliyevlə görüşdən sonra bir daha təsdiqlədim ki, ölkənizdə insan sağlamlığının ilkin mənbələrindən olan idmanın tərəqqisinə böyük diqqət yetirilir. Dünya çempionatının belə möhtəşəm şəkildə keçirilməsinin gələcəkdə digər ölkələr üçün nümunə hesab ediləcəyinə əminəm. Görüşdə FIFA-nın Avropa üzrə inkişaf meneceri Evo Pasquer, FIFA-nın üzv assosiasiyalar və inkişaf üzrə direktoru Thierry Genas və AFFA-nın baş katibi Elxan Məmmədov iştirak edib.